Aleyküm. Birincisi cənab prezident İlham Əliyev sizə təşəkkürümü bildirirəm. Sizdən bir dənə xahişim odur ki, mənim 63 yaşında anamı polis zorakılığına, polis nələr nələr söhüşlərlə mənim anamı təhqir edib. Anam məşəhər Kəlbəlayı, mən özüm ikinci qrup əlir. Yalnız anam xəstə insandır. Anamda asma bronx xəstəliyi var. Yalnız ürək genişlənmə, ürək gedmə bunda var. Arada bir tutur. Yalnız mən bu zəhmət eləmək istəyirəm ki, yalnız mənim anamı qonşu Məmmədov Ayşəm, Məmmədov Şahnaz, Məmmədov Güləfir, bir dənə də bacısı var idi, ona familiyasını bilmirəm, o da Məmmədovda. Bunlar Şadgül xanımlar, bunlar cumublar, mənim anamı 4 nəfərə, bir dənə də yeznələri 5 nəfərə mənim anama zorakılıq təklif edirdilər. Mən də hətta işdən gəlirdim, işdən gəldiyim vaxtı gördüm ki, anam qapını açmır. Dedim, nə olub, mən qapını açmağını istədim anamdan, anam açmadı, deyir ki, bala, o yüzdən fırdanca başlığa dönüm. Dedim, kim icazə vermir də, mən qapımdan, qabaq qapımdan girməyim, mən padiz qapısından girməliyəm. Qorxusundan açmırdı, qışqırdım üstünə, hətta belə mən anama cavab qaytarmayan insan, anama cavab qaytardım ki, gəlib qapını açırsan. Qapını açan vaxtı bir qəfil gördüm ki, anama müzahmət təzik olundu. Təzik müzahmət olunandan sonra... Anama döttüm, qucağıma alıb gətirmək istəyirdim ki, evə anam evdə dincəlsin də. Anam ücəyə mənə arxadan vırdılar, mənim də başım, mən də özüm ikinci qrup əlil insanam, yalnızca baxa bilərsiniz. Cənab prezident İlham Əliyev, sizdən xahiş edirəm artıq dərəcədə bu haqda təlim tədbir görün. Sizdən xahiş edirəm, özüm bir vətəndaş kimi, bir Kəlbəlayı kimi sizə xahiş edirəm. Mən özüm, İmişli Polis Şöbəsi mənə deyir ki, get, ölüm işi olandan sonra gələcəm. Esəbəl adlı insan. Mən huşum yerində idi. Hələm o başımda əsmə olduğuna görə mən bir işə yaxın dura bilmirəm. Mən ancaq yüngül işdə beləncə deyək ki, mən başıma nətər vurdularsa mən özümdən getdim. Esəbəl bir risk ayıldım ki, Esəbəl başlayıb ki, sizi buradan sürgün eləyəcəm. Pagonumu mən nə bilim nə. Dedim ki, mən sənə qrajdan formada kim ixtiyar edir, hansı polis sərxoş formasında gəlir vətəndaşın qapısına, polislər də deyir ki, baş rəisimizdir bizim. Pardonə görə, özüm Məşədi Kəlbəlayı adam, üstüm başım aç halda, oğlum çox həyəcan, çox oğlum əsəb gərginlik içində, sağ olsun prezidentim, oğlumu Naxçıvan şəhərindən xəstə olduğuna görə köməkdarlıq edib, mənim oğluma çox prezidentimin köməkdarlığı dəyib, Allah onun canını sağ eləsin. Budur ki, mənim xahişim odur ki, gözəl mənim, əzizim, mənim evladım İlham Əliyev prezidentim, qurban olaram sənə, qarşında baş əyirəm. Sənin o prezident Heydər babaya mənim canım qurban. Qurban olaram, qardaşım, köməkdarlıq elə bizə, prezidentim. Biz çox acınacaqlı haldıyıq. Bizi Esəbər qorxu əzan içində saxlayıb, pula bizi satıb, o pagomu yalandan qoyub çininə. İmişdi acınacaqlı haldadır, imişdi çox təhlükə altındadır. Ölüm, itim, yangı, həyəcan, qorxu qala bilmirik, xahiş edirik. Belə harın adamlarla mübarizə aparmaq olmur. Bizim bu polislərimiz çox qudurub, xahiş edirəm. Bu Elsəfər adlı adamın haqqında dövlət məmurudur. Haqqında bizim cənab prezidentimiz, Ali Baş komandamız qarşında baş əyirəm. Oğlum, bizə kömək əl uzat. 9 uşaq anasıyam. 3 oğlum var, 6 qızım. 9-10 nəvəm var. Hamısı mənim himayəmdədir. Əziyyət çəkirəm. Binada çox acınacaqlı kasıb adamam. Mənə kömək darlıq elə. Saxla, saxla.